Kimi qardaş yansan, paşı qardaş yansan bilmirəm, amma özünü yığışdır. Ay ermənilərin xursal rumkası, ay erməni kişilərinin arxasında duran bacısı. Səninlə məndən sənə başqası olmaz. NDV-də bayramı da çox gözəl tanıyırlar ölkələrdə fenomen kimi. Ay ermənilərin porno bacısı, sən qalmısan bizi işğalçı adlandırası, sənə elə like eləyənlər də sənin kimi tozğunlardır. Siz şərəfsiz. Başkasının yurduna göz dikən, xain quldurlarsız. Get birinci özünə ağıl ver. Bizdən yazmaq sənə qalmayıb. Başa düşdün? Nə də sənin uydurma sözlərə inanmazlar. Başa düşdün? Elə şərbətdanla getmisən Amerikalı müğənniyə dərə. Məndən sənə başqası olmaz. Məni Amerikaya gətirtmə. Sözümü də düzəm. Gələrəm çıxdığın konferanslardan birinə. O qaynaqlı saçlarımı sənin götürüb elə yonaram. Heç başlayan da sənə gözəllik salonu tapmaz. Bildin? Özü ve yığıştır, şerbetlerini sakla.